bu bina birinci dəfə nə şəkildə olursa, həmin şəkildə arxivdən çıxan materiallar əsasında bax bu şəkildə düzəlibdi. Necə var idi, belə də düzəlibdi. Böyük dramaturq Şəki şəhərində doğulsa da, həyat və fəaliyyəti Tiflis şəhəri ilə bağlı olub. Muzey Kür çayının kənarında yerləşir. Lakin orada olan əşyaların çox az hissəsi dramaturqa aiddir. Onun yaşadığı ev bir zamanlar çox bərbad gündə idi və evin bir hissəsində yaşayış olması onu muzey formasından çıxarmışdı. 2013-cü ildə Azərbaycan Neft Şirkətinin dəstəyi ilə orada yaşayan insanlar başqa evlərə köçürüldü, bina isə təmir edilərək muzey formasına qaytarıldı. Arxiv şəkilləri əsasında Axundovun qonaq otağı yenidən bərpa olundu. Muzeydə onun övladlarının şəkilləri də var. Bunun qonaq otağının bir hissəsinin foto şəkili aşkar edilib. Həmin güşə, bufet, masa, oturacaqlar, samovar dəsti, sonra ayı dərisi, portretlər, bütün bu əşyalar həmin şəkilə uyğun bir şəkildə düzəldilib. Muzeydə musiqi otağı da yaradılıb. Bir zamanlar həmin evdə məclis-i üns adlı toplantılar təşkil olunurmuş. Həmin gecələrdə Mirzə Şəfi Vazi, Şarə Xurşudbanu Natəvan iştirak edirmişlər. Milli alətlərdən tar, kaman və qaval üçlüyünün güşəsi də yaradılıb. Dramaturqun iş otağındakı ona məxsus 5 əşya da yenidən bərpa olunaraq qorunub saxlanılır. Bunlar yazı masası, kitab dolabı, masa üzərindəki əl yazması, divar saatı və lampadır. Muzeydə Axundovun tərcüməçi işlədiyi dövrdə və hərbi xidmətdə almış medalları da saxlanılır. Mirzə Fətəli Axundov yaşadığı yerə yaxın Botanika bağı adlanan ərazidə dəfn edilib. Axundovun evladları da onun məzarının yanında dəfn olunublar.